Bugün Şamaxı Dövlət Regional Kolejində 2019-2020-ci tədris ilinin semestr imtahanı keçirilib. Sözü gedən müəssisədə İqtisad və Texnologiya şöbəsinin imtahanı keçirilib. Qeyd edək ki, imtahan saat 12:00-da start götürüb və günorta saat 14:00-da yekunlaşıb. Regional kolejin tələbəsi Xanım Babayevanın sözlərinə görə, imtahan prosesi yüksək səviyyədə keçirilib və tələbələrin rahatlığı təmin olunub. Şəffaflıq nəzərə alınmışdır, hər bir şərait yaradılmışdır. Üçüncü sinifdən imtahanlarda təşkilatçılığa və müəllimlərə görə hər bir müəllimə və rəhbərliyə təşəkkürlərimi bildirirəm və bütün tələbələrə buradan nasib edirəm. İmtahanlar yüksək şəraitdə təşkil olunmuş və tam şəffaf vəziyyətdə keçirilmişdir. Bu şəraiti bizə yaratdıqları üçün müəllim və rəhbərliyə minnətdarız edirik. İqtisad və Texnologiya şöbəsinin müdiri Kalvalı Musayevin sözlərinə görə şöbəmizdə hal-hazırda 6 ixtisas üzrə kadr hazırlanır. İqtisadiyyat və Texnologiya şöbəsinin müdiri Kalvalı Musayev. Bizim şöbəmizdə hal-hazırda 6 ixtisas üzrə kadr hazırlayırlar. Bugün 29-12 ay ilk, yəni 2019-2020-ci tədrisinin ilk semestr imtahanı keçirilir. Biz semestr imtahanının başlanması üçün hər şeyi hazırlamışıq. Artıq uşaqlar imtahana tam hazırdılar. Suallar paylanılıb. 163 imtahan nəzərdə tutulub və ilk gündən biz çalışırıq ki, obyektiv imtahan keçirək, şəffaf keçirək, uşaqların biliyini qiymətləndirək. Kredit sisteminin tətbiqi ilə bağlı onlara vaxtaşırı məlumatlar vermişik və bu gün də şöbəmizdə ilk imtahan olması münasibəti ilə çox şəffaf, yadda qalan bir imtahan keçirilib. Mən tələbələrə müvəffəqiyyətlər arzulayıram, onları qarşıdakı sınav imtahanlarında uğurlar diləyirəm və gələcək təhsillərini davam etdirib, ali təhsil almalarını arzulayıram.